Məlum şəxslə oynadığımız üçün əvvəlcə texnologiya xallarımızın hamısını ordu baxımına verəcəyik ki, daha çox əsgər yetişdirə bilək. Çünki nə qədər çox əsgər, o qədər çox müharibə, o qədər də çox digər dövlətləri işğal etmə şansı deməkdir. Vergi gəlirində fullayacağıq, yəni bazardığımız qədər, xalımız çatdığı qədər ki, daha çox pul qazanaq. Vergiləri də buradan insanların üsyan qaldırmayacağı qədər artırsaq, yatırımları da üsyan qaldırmayacaqları qədər azaltsaq, hər şey bomba kimi. Biraz pul yığmağa başlayaq. Əlbəttə, ilk eləyəcəyimiz şey ətrafımızdakı ən zəif dövlət və ən lazımsız dövlət olan Ermənistanı işğal eləmək olacaq ki, Gəncəyə və Naxçıvan əsgərləri yetişdirdikdən sonra yerdə qalan Bakıdakı 2250 nəfərli əsgərimizi də Qarabağa gətirdik və çox gözləmədən müharibəmizi elan eləyək. Gördüyünüz kimi, çox zəif bir dövlətdir, qısa müddətdə fəth eləyəcəyik ərazilərini. Tam olaraq, deyim neçə gün olacaq. Deməli, 7 gün içərisində, bir həftə içərisində bütün Ermənistanı, Azərbaycan torpaqlarını, qədim Azərbaycan torpaqlarını geri aldıq. Gürcüstanla birlikdə Qafqazda xəritədə çox qəşəng görsənsə belə onları işğal eləməliyik ki, genişləyə bilək, çünki ətrafımızda digər dövlətlər hamısı güclüdür və onlarla döyüşmək üçün biraz daha nüfusa və ekonomiyə ehtiyacımız var. Və məlum şəxs olduğumuz üçün ordumuzu yenidən yığdığımız pulla birlikdə yetişdirib, əsgərliyə milləti çağırıb döyüşməyə aparacağıq ordumuzu yığaq sərhəddə. Nəhayət qoşunumuz sərhəddə çatdıqdan sonra deməli 18820 nəfərlik qoşunla birlikdə Gürcüstana müharibə elan elədik. İlk hücumu 7600 nəfərlik qoşunumuz və 6200 nəfərlik qoşunumuzun dəstəyi ilə birlikdə Tel Aviv şəhərinə eləyirik və ardınca adını oxuya bilmədiyim digər şəhərə giriş eləyəcəyik. Çox rahatlıqla iki şəhərdə fəth etdikdən sonra Gürcüstanın Tbilisidən etdiyi bir atak heç bir işə yaramadı və yenidən onlar məğlub oldular. Demək olar ki, heç çətinlik çəkmədən Gürcüstanı da işğal edərək torpaqlarımıza qatdıq və məlum şəxs olma yolunda çox yaxşı irəliləyirik, geridə qaldı Cənubi Azərbaycanı geri almaq. İndi isə Gürcüstanla sülh imzalayacağıq və ala bildiyimiz qədər torpağı strateji əhəmiyyətli ərazilərinə alacağıq və aldıq. Gürcüstanla aramızdakı sülh mübadiləsi bitdiyinə görə yenidən Gürcüstanın yerdə qalan torpaqlarını da işğal etmək üçün əsgərlərimizi yola çıxartdıq. Və hücum əmrini verdik. Qısa müddətdə Gürcüstanın yerdə qalan iki əyalətini də aldıq və nəhayət üçüncü əyalətə girirdi ki, bir dəstə əsgərimiz səhv təyinatla dənizə getdilər. Geri qayıdın. Sülh mübadiləmizi də imzalayıb bütün torpaqları rəsmi olaraq öz adımıza keçirdiyimizə görə növbəti hədəfimiz Cənubi Azərbaycan. Biraz pul yığacaq ki, bu döyüşə qəşəyə hazırlaşa bilək. Aha, Səudiyyə Ərəbistandan İran döyüşürmüş. Bu işimizə gələcək. 20 minlik bir qoşunu sərhəddə yığdıq və nəhayət müharibə elan edəcəyik. Müharibənin düz ardından düşmən torpaqlarına girməyə başlayırıq Cənubi Azərbaycanı geri almağa. Hələ ki, müharibənin əvvəldir və hər şey bizim tərəfimizdədir. İrəliləyək biraz da. Uzun müddətli döyüş başlayıb və hələ də düşmən heç bir qüvvəsi ilə qarşımıza çıxa bilməyib ki, biz artıq Tehrana giririk. Yəni paytaxtlarına. Ordumuzu iki yerə böləyək, arxamızı yəni sağlama alaq, heç bir boşluq buraxmadan irəliləyək ki, məğlub olmayaq. Bütün ordu ilə bura gəl və sən bayaq irəlilədiyin mövqeydə yenidən irəliləməyə başla. Çox rahat bir formada bütün torpaqlarını işğal etməyə davam edirik. Yıldırım sürəti ilə yayılırıq. Təbii ki, Cənubi Azərbaycanda yaşayan azərbaycanlıların da dəstəyi ilə belə sürətli işlərinə qədər girə bildik. 2000 nəfərin hamısı bura getməsin, çünki burada kiçik əyalətlər var və ora bizim üçün təhlükədir. Və
Və nəhayət yerdə qalan son torpaqlarını da işğal etməyə başlayırıq. Finish. Sülh mübadiləsini imzalayırıq və öz təklifimizi irəli sürəcəyik ki, əgər bizim təklifimizlə razılaşsalar, biz də onların yerdə qalan torpaqlarını özlərinə geri qaytaracaq. Strateji əhəmiyyəti olan bütün torpaqları əlbəttə ki, özümüzə alırıq. Türk dünyasını bir-birinə daha yaxşı ticarət qura bilməsi üçün Türkmənistana qədər olan sərhədləri aldıq. Yerdə qalan üçü isə buranı alsaq və buranı alsaq daha estetik görünər deyə belə bir sülh təklifi irəli sürəcəyik. Aha, qəbul eləmədilər. Niyə? Bəyəkçin qəbul eləmədikləri üçün biz daha böyük bir təkliflə onların qarşısına yenidən gəlirik. Aha, deməli, daha böyük torpaqları aldıq. Bir dənə burada artıq torpaqları qaldı, onu da bundan sonraki müharibədə alacaq.